Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış meyxanaçı Mahir Cürətin vəziyyəti yaxşı deyil. Bu barədə olay açıqlamasında məlumat verib. Söz ustada ayaqlarındakı problemin sağalmadığını söyləyib, əsas ayaqlarımda problem var. Ağrıyır, sağalmır. Yaxşı deyiləm. Gücüm çatan qədər müalicə edirəm. Biraz yaxşılaşır, sonra yenə pis olur. Hələ ki belədir. Bilmirəm necə olacaq, nə çıxacaq, yoxlatdırmamışam. Mahir Cürət bildirib ki, sənət dostları onunla maraqlanmır, Allah köməklər olsun. Kiminsə adını çəkməyim düzgün deyil. Heç Allahın salamını vermədilər ki, necə sən ölmüsən ya qalmısan. O ki qaldı nəsə kömək edilər. Heç nə lazım deyil. Mənim arxamda 10 milyon xalq var. Onlar güya soruşmasalar nə olacaq? Nahir kəməli çəkib yayımlanmışdı, ondan sonra kömək edənlər oldu. Amma müalicəm bir də kitabın çapı yarımçıq qalıb. Fədayı Laçın isə yəqin haradasa görüb paylaşıb sağ olsun. Çox da paylaşılmasını istəmirəm, sonra deyərlər ki, Mahir dilənçilik edir. Mən o adam deyiləm. O vaxt Elgiz çağırdı ki, gəl verilişdə müraciət et, 30 min pul yığaq. Dedim, ay Elgiz, mən elə adam deyiləm. Burada elə də böyük iş yoxdur. Biraz kömək lazımdır.